İndi Ermənistanda vəziyyət 90-cı illərdə içindən qat-qat mürəkkəbdir. Ermənistan İctimai Televiziyasının müsahibəsində terror təşkilatı kimi tanınan Yerkrapa sədri Sason Mikayelyan belə deyib. Onun sözlərinə görə bugün təşkilat üzvləri şərti Ermənistan-Azərbaycan sərhədi boyu müdafiə xəttində yerləşir. Stat, 2020-ci ildə 1200 Yerkrapa könüllüsü döyüş vəzifəsini yerinə yetirdi. 2022-ci ildə onların sayı 1700-dir. 2023-də isə artıq sayları 8000-i keçib. 2000-ə qədər növbəli xidmətdə olan döyüşçünü də nəzərə alsaq, ümumilikdə 10000 Yerkrapa könüllüsü döyüş növbəçiliyindədir. Azərbaycan ilə münasibətdə özünü sülh güvərçini kimi göstərməyə çalışan Paşinyan və onun ətrafındakı komandası heç də sülhə hazırlaşmırlar. Tam əksinə müxtəlif ölkələrdən olan tələbələri, döyüşçüləri ətraflarına toplayıb onlara təlimlər keçirlər. Və bu təlimlərdən sonraki müddətdə isə həmin döyüşçüləri Azərbaycanla şərti sərhədlərə yerləşdirirlər. 10 minə yaxın terror təşkilatı könüllüsü olan yaraqlı müvəqqəti sərhəddə keşik çəkməsi onların maddi, texniki, ərzaq təchizatı kimi ağır məsələnin mürəkkəb iqlim şəraitində təminatı bugünkü Ermənistan üçün ağır yükdür. Vəsir deyil ki, Avropadakı havadarları və təbii ki, dünyada tanınan erməni terror təşkilatları Ermənistanı yenidən çıxılmaz dalana salır. Əslində, bu həm də onu sübut edir ki, böyük güclər Ermənistan kimi dövlətləri mühüm keçidlərdə, məsələn, Cənubi Qafqazda ona görə yaradıblar ki, həmin regionda öz maraqlarının təmin olunması üçün lazım gələrsə, həmin dövlətlər qurban edilsin. İndi Ermənistan Avropa və Qərbin Cənubi Qafqaza verdiyi qurbandır. Mikayelyan etirafları Ermənistan ordusunun vəziyyətini də aydın ifadə edir. Stat, Yerkrapa Ermənistanla bağlı öz missiyasını yerinə yetirir. Biz Ermənistan sərhədlərinin qorunmasında fəal iştirak edirik. Statın sonu. Hazırda Ermənistanda daxili siyasi parçalanma olduğunu da etiraf edən təşkilat sədri bildirib ki, erməni xalqı bölünüb. Hamı bir-birini satqın hesab edir. Belə şəraitdə dövlət müvəqqəti olsa belə sərhədini özü qorumaq gücündə olmur. Keçən il Ermənistan istər VOMA, istər POGA təşkilatları, bunlar terror təşkilatlarıdır, Azərbaycana qarşı məhz qeyri-ənnəvi hərbi yollarla mübarizə elan ediblər. Və biz indi Azərbaycan sərhədində bu terror qruplarının toplaşmasını bu istiqamətdə dəyərləndiririk. Azərbaycan narahat olmalıdırmı sualını? Onu qeyd edim ki, Azərbaycan bunu beynəlxalq müstəvidə çox geniş işıqlandırır və işıqlandırmağa davam edəcək. Sason Mikayelyan onu da deyib ki, mən heç kimi qorxutmaq istəmirəm. Amma indi Ermənistan ölkə olaraq avtopilotdadır. Onu ancaq könüllərin sayını artırmaqla qorumaq olar. Peşəkar ordu yaranana qədər sərhədli könüllərlə qorumaqdan başqa yolu yoxdur. Statın sonu. Jalə Mütəllimova, Kamil Eldaroğlu, ASTV Xəbər.